Ataqda xizək freestyle'ının moğul növ üzrə masterclass keçirilib. İki gün davam edən təlimdə Yaponiyadan dəvət olunan idmançılar xizək sevərlərə, o cümlədən yerli təlimçilərə bu idman növünün incəliklərini öyrədib, müxtəlif ekstremal fənlər nümayiş etdiriblər. Masterclass'ın keçirilməsində əsas məqsəd Azərbaycanda qış idman növlərini təşviq etmək və xizək freestyle'ının moğul növünü ölkədə tanıtdırmaqdır. Xizək freestyle'ın moğul növü 1988-ci ildə qış olimpiyalarına rəsmi idman növü kimi daxil edilib. Olimpiyadada ekstremal idman növlərindən biri sayılan freestyle'ın bu növündən başqa akrobatika, ski cross, hop five, slow pestyle və big air kimi növlər də mövcuddur. Birinci dəfədir Şahdağda oluram. Yaponiyalı idmançılarımız da burada təlimlərdədir. Dövlətlərimiz arasında əlaqələrin inkişaf etdirilməsində idman xüsusi rol oynayır. Biz də səfirlik olaraq müxtəlif mədəniyyətlər arasında vasitəçi olmağa çalışırıq. İnanıram ki, Azərbaycanda qış idman növləri daha da inkişaf edəcək və gələcəkdə olimpiya medalçıları olacaq. Federasiyamızın əsas məqsədi beynəlxalq yarışlarda uğurlu nəticələr qazanmaqla yanaşı spesifik qış idman növlərini də inkişaf etdirmək və kütləviləşdirməkdir. Bunun üçün davamlı olaraq xarici təlimçiləri dəvət edirik. Əsasən uşaqların və gənc nəslin bu təcrübəyə yiyələnməsi bizim üçün vacibdir. Moğol növü Azərbaycanda yenidir, lakin zaman keçdikcə bu sahədə peşəkar idmançıların yetişəcəyinə əminəm. Artıq bizdə xüsusi uşaqlar üçün proqram hazırlanmış və məşğələlərə başlanmışdır. Bizdə Şahdağda Yaponiyalı idmançı 2 ay ərzində yerli uşaqlarla məşğələlər etmişdir və növbəti addım olaraq biz freestyle növü üzrə, moğul üzrə Azərbaycanda beynəlxalq yarışların keçirilməsi üçün xüsusi trassaları homologasiya etmək fikrindəyik.